Ötən ilin oktyabrında prezidentin keçmiş kürəkəni Emin Ağalarov Sibrizdə kazino biznesi açmaq xəyalı barədə danışmışdı. Сибризу очень помогло бы, если бы мы смогли бы интегрировать сюда индустрию казино. Bu ilin fevralında isə o, şəxsi sosial şəbəkə hesablarında Sibrizdə tikiləcək kazino binasının layihəsini təqdim etdi. Bununla paralel Azərbaycan yerli televiziya kanalları və onlayn mediaları kazino biznesinin əslində dövlət büdcəsinə faydalı olduğunu vurğulayan reportajlar yayımlamağa başladı. Qumar sənayesi dünya üzrə bir çox ölkələrin iqtisadi və turizm strategiyalarında əhəmiyyətli yer tutur, xüsusən kazino biznesi. Kazinoları təsadüf nəticəsində yaranan böyük gəlirli oyun sənayesi adlandırırlar. Bu kazinolarla bağlı məsələlər son vaxtlar tez gündəmə gəlir. Singapurun ilk kazinosunun qazandığı uğur dünyada bir çox ölkələrin kazino biznesinə yenidən baxmasına səbəb olur. Qonşu Gürcüstanda turizmin inkişafına ən böyük töhfə verən sahələr arasında kazinolar liderlik edir. Bəs bu reportajların Emin Ağalarovun kazino biznesi ilə birbaşa əlaqəsi nədir? Bu mövzunun gündəmə gəlməsi niyə məhz indiyə təsadüf edir? Cem News və Mikroskop Media izah edir. Azərbaycanda kazinoların fəaliyyəti 1998-ci il yanvarın 27-sində o zamanki prezident Heydər Əliyevin imzaladığı sərəncamla qadağan olunub. Həmin sərəncamda kazinoları, totalizatorların və pul uduşlu oyunların keçirildiyi yerlərin fəaliyyətinin dayandırılması bir neçə səbəblə əsaslandırılıb. İqtisadiyyata ziyan vurur, qeyri-qanuni əldə edilən pullar leqallaşdırılır, gənc nəslin tərbiyəsi pozulur. Amma İlham Əliyevin keçmiş kürəkəni Emin Ağalarov hesab edir ki, hələ də qanunla qadağan olunmasına baxmayaraq Sibrizdə kazino açmaq olar. Çünki bundan əvvəl də Sibrizdəki başqa bir layihə üçün qanun dəyişdirilərək biznesmenə şərait yaradılıb. Söhbət Ağalarovun Xəzər dənizində yaratdığı Dreamliner adlı süni yarımadadan gedir. Ağalarov Development şirkətinin təsisçisi Emin Ağalarov flaqman daşınmaz əmlak layihəsi olan Caspian Dreamliner layihəsini təqdim etdi. Parlament bununla bağlı qanun qəbul edib, İlham Əliyev isə təsdiqləyib. Həmin qanun imkan verir ki, keçmiş kürəkən kruz gəmisi formasında tikəcəyi bu mənzilləri rəsmi qeydiyyatdan keçirə bilsin. Amma Azadlıq Radiosu ötən il aşkarlamışdı ki, hələ qanunun qəbul olunmasından bir il əvvəl Ağalarov artıq layihənin icrasına başlayıb süni ada salırdı. Caspian Dreamliner, друзья. Emin Ağalarovun kazino binasının layihəsi ilə bağlı paylaşdığı görüntülərdə İqtisadiyyat Naziri Mikayıl Cabbarov da gözə dəyir. Bundan bir neçə həftə sonra isə yerli televiziya kanalları və onlayn medialar kazino biznesi barədə materiallar yayımlamağa başlayıb. Əksərən oxşar mətn və eyni cümlələrdən ibarət olan bu materiallarda kazino biznesinin dövlət büdcəsinə əlavə gəlir gətirmə potensialı vurğulanır. Mövzu Azərbaycan iqtisadiyyatı üçün unudulmuş gəlir mənbəyi kazino biznesi. Bakı niyə Qafqazın kiçik Las Veqası olmasın kimi başlıqlarla işıqlandırılır. Bu reportajların demək olar hamısında həm də o da vurğulanır ki, Azərbaycan vətəndaşları kazinolarda əylənmək üçün xarici ölkələrə üst tutur. Bu da pul vəsaitinin xarici bazara axmasına səbəb olur. Bəs bu materialların məhz indi hazırlanmasının səbəbi nədir? Yerli televiziya kanalları prezident ailəsinə məxsus biznes barədə ilk dəfə deyil ki, zəmin hazırlayır. Bundan əvvəl də oxşar təşəbbüs Paşa Holdingin yaratmağa hazırlaşdığı taksi biznesi üçün göstərilmişdi. Mikroskop Medianın ötən ilin iyununda dərc etdiyi araşdırma ortaya çıxarmışdı ki, Paşa Holding taksi biznesini yaratmağa hazırlaşdığını elan edəndən sonra yerli televiziyalar Azərbaycanda fəaliyyət göstərən xarici taksi şirkətlərini sərt tənqid etməyə başlayıb. Həmin araşdırmada yer alan və müxtəlif yerli media qurumlarına göndərilmiş tezislərlə televiziyaların reportajları üst-üstə düşürdü. Paytaxtımızın taksi adlı bir bəlası var. Xarici taksi şirkətləri ilə əməkdaşlıq edən taksi xidmətləri sahəsində çatışmazlıqlar, Taksilərin iş rejimindən nəzarətin olmaması, Vətəndaşları razı salacaq az sayda taksi şirkətləri var. Narkotik maddə təsirində taksi idarə edənlər, Taksilərin sayının çoxluğu, heç vaxt gündəmdən düşməyən taksi sürücüləri. Bir müddət sonra həqiqətən də Paşa Holdingə məxsus taksi xidməti fəaliyyətə başlamışdı. Bu dəfə də Azərbaycan medialarında kazinoların fəaliyyəti və ölkə iqtisadiyyatına gətirə biləcəyi dırnaqarası xeyirlər məhz Emin Ağalarovun bu biznes barədə danışmasından sonraya təsadüf edir. 2025-ci ilin aprelindən etibarən kazinolar həm saytların, həm də televiziya kanallarının müzakirə mövzusu olub. Kazinoların fəaliyyətə başlaya bilməsi üçün isə əvvəlcə yerli qanunvericilik dəyişməli, Cinayət Məcəlləsi və İnzibati Xətalar Məcəlləsinə lazımi dəyişikliklər edilməlidir. Amma hələ ki, həmişə olduğu kimi bununla bağlı hər hansı ictimai müzakirə yoxdur.